Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə və Zaqatala rayon polis şöbəsinə rayonun Çobakol kəndində Fatimə Nurullayevaya məxsus evdən oğurluq edildiyi və daha sonra həmin evin yandırılması barədə müraciət daxil olub. Evə zəng gəldi ki, həm əmmim oğlundan, həm də bacımgilin qonşudan, qurbətdaydan ki, çatın bacımgilin evlər yanır. Dayla biz oradan durub, maşına oturub gəldik, gördük ki, evlər yanır, bütöv tutub hər tərəfi alov yanır. Yanğın söndürənlər də içəridədir, yanğını söndürməyə çalışırlar. Polis şöbəsinin əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib və zəruri bilinən istintaq əməliyyat tədbirləri həyata keçirilib. Keçirilən tədbirlərlə cinayət əməlini törətməkdə şübhəli bilinən rayonun Çobankol kənd sakinləri Ramazan Bədəlov və Fariz Kərimov saxlanılaraq istintaqa təqdim edilib. Aparılan ilkin araşdırma zamanı məlum olub ki, dostlar evdən bir neçə gün əvvəl müxtəlif məişət əşyaları və spirtli içkilər oğurlayıblar. Məlum hadisədən 2 gün sonra iyulun 8-ci gecə saat 03 radələrində dostlar sərxoş vəziyyətdə törətdikləri cinayət əməlini gizlətmək məqsədi ilə evi yandırıblar. Bir də gördük ki, evin çıxılası önlüdür. Dərvazanın üstündən tullanıb girdik içəri, aynağın qırıb girdik içəri. Bilirdin sənin evdə yaşayış yox? Bilirdim. Rusiyada olublar anadan ev yəsi. Girdik içəridən bir dənə qazan, iki samovar, iki araq, bir viski, bir də martini götürüb həmin evi tərk elədik. Və ondan iki gün sonra yenə içkiləydik, aşağı gedəndə evə tərəf. Belə qərara gəldik ki, izitilmatın tərə evi yandıraq. Və oradan evi yandırıb çıxdıq. Həmin əşyalarda Ramazan apardı evə, bilmirəm daha nə tərə satdı, ara satdı, kimə satdı. Bir yerdə çıxmışdıq yola, orada işdik, yedik işdik. Qaydanda işləmək. Qaydışı qərara gəldik ki, qiraq bölgədik. Evdə yaşayış olduğunu bilirdik. Evdə yaşayış olduğunu bilirdik ki, olmayacaqdı, yaşayış yoxdur. Pakla bağlı Zaqatala rayon polis şöbəsinin istintaq bölməsində cinayət başlanılıb, istintaq aparılır.